Kaş. Kaş öz qəbrimdə özüm qaza biləydim. Kaş Fatəmi də Yasirimi də özüm oxuya biləydim. Kaş. Baş taşıma nə adımı, nə soyadımı, nə də təxəllüsümü yazardım. Tək bir cümlə yazardım. Bir ömür boyu xoşbəxtli ardınca qaçan, amma ona çata bilməyən, biri dəfin edib burada öz-özünü. Sadəcə bu qədər. Və salam. Üzülmürəm də. Çünki Ramiz Rövşən demişkən, daş gərək bezməsin öz sərtliyindən. Əssalam, bu da yolun sonu. Rəhmət deyin diriykən ölən mənə, doğum və ölüm tarixi, eyni olan mənə.